baş leysandı kurutmak olmur. Şehitleri olmur unutmak olmur. Kohumların bir bak öptüğü yüzden onu kara torpaklar alıptı bizden. Tarihe kanla yazdılar atların, itirsey de biz beten evlatların. Şekillerinden alırız teselli, yerini cennette Kur'an'da belli. Canana can kayıtmasam üzülme, bir bir asker ölümünden kaba. Allah elime pis gün görkezmesin. Allah elimden razı olsun. Ben çok razıyam elimden. Çok sağ olun. Allah kömək göz olsun. Bir bir asker ölümünden kaba. Sizden razı olsun. Sağ olun. Şəhidə dəyər verən insanları Allah dəyərləndirsin. Canana can qayıtmasam üzülmə, bir bir əskər ölümündən qaba. Özünə kəfən seçdi vətən bayrağın, ölümə gedənlər ölümündən. Bu iki şəhid elimizin fəxridir. Fəxr eləyirəm bu günləri Səməndarla, öz oğlumla. Vətənimizi qaytardı, torpaqlarımızı qaytardı, alnımızı açıq, üzümüzü ağ elərdən öpürəm belə bir ana, belə bir oğul böyütdüyünə görə, qəhrəman oğul.